Salam əziz abituriyentlər və valideynlər. Qəbul imtahanının birinci mərhələsi demək olar ki, başa çatıb. Ondan sonra qəbul imtahanının ikinci mərhələsi başlayacaq və sonda ixtisas seçimi ediləcək. Bu deməkdir ki, ixtisas seçiminə gün getdikcə zaman azalır. Doğru ixtisas seçimi sizin həyatınızı həll edəcək və ya övladınızın həyatını həll edəcək. Onun üçün də doğru ixtisas seçimi üçün doğru ünvana müraciət etmək lazımdır. Mən niyə mənə müraciət edin deyirəm? Mən sizin üçün nə edəcəm? Mən sizin üçün doğru statistik təhlil aparacağam. Mən yalandan 5-10 manat pula görə sizə deməyəcəm ki, sizin qəbul olma şansınız daha çoxdur. Əgər qəbul olma şansınız azdırsa, onda mən həmin abituriyentin ali məktəbə ixtisas seçimini etmirəm və valideynlərə bildirirəm ki, qəbul olma şansı 5%-dir, 10%-dir. Əgər istəyirsənsə edim. Yəni, mən abituriyentin həyatı ilə oynamıram. Və ondan sonra valideyn istəmirsə, necə də deyirsə, abituriyenti yönləndirirəm. Texnikuma, peşə məktəbinə və ya hər hansı bir sənədə. Çünki bu uşaq bizim gələcəyimizdir. Bizim xalqımızın gələcəyidir. O bəlkə yaxşı müəllim, yaxşı mühəndis ola bilməyəcək, amma bəlkə yaxşı peşə sahibi, ixtisas sahibi olacaq və ailəsini dolandıracaq. Məhz bunun üçün, bu vicdanlı yanaşma üçün, bu doğru yanaşma üçün müraciət edin, uduzmarsınız. Və bundan əvvəl də mənə müraciət edən valideynlər bilir və onlar da bu videonu izləyirlərsə, şərh bölməsinə yazsınlar ki, mən və mənim komandam necə iş görürük. Əziz dostlar, ona qeyd edim ki, ixtisas seçimi üçün mənə müraciət etmək istəyirsinizsə, nömrəmlə indidən əlaqə saxlayın. Xahiş edirəm, müraciəti ixtisas seçimi vaxtına buraxmayın. Onda yerlər dolu olur və sizi qəbul edə bilmirəm.